Salam, hərbinizi xoş gördük. Məs bu günləri Lerikimizin şahidi var. Başın sağ olsun Azərbaycan. Başın sağ olsun Lerik. Başın sağ olsun şahid atası, şahid anası. Öz ölümü ilə ölümsüzlük qoyan Şəhid Tural Əhmədov Əkinəmoğlu elə bir zirvəyə ucaldı ki, həmin o zirvə şahadat zirvəsidir. Şəhidin nəşi yaşadığı Lerik rayonunun Ambu kəndinə aparılaraq ailəsinə təhfil verilib. Şəhidin dəfn mərasimində rayon icra hakimiyyətinin əməkdaşları, dövlət xadimləri, ictimaiyyət nümayəndələri Rayon sakinləri iştirak edərək şəhidin ruhunu etramla anıblar və biz də Lerik İctimai Nəzarət şurası olaraq şəhidimizə Allahdan rəhmət diləyirik, qəbrini nurla dolsun. Şəhidin valideynlərinə Allahdan səbir diləyirik. Lerik İctimai Nəzarət şurası, Manat Diniyev, Nəzarət TV.